Ömrünün 40 ildən çoxunu sevdiyi sənətinə həsr edən 66 yaşlı əməkdar artist Zemfira Nəcəfova bu gün hər səhər olduğu kimi işə tələsir. Özü demişkən, ikinci ev hesab etdiyi teatrın qapısını açıb içəri daxil olanda sanki yenidən doğulur. Bugün o çalışdığı teatra əməkdar artist kimi deyil, tamaşaçı kimi gəlib. Səhnədə oturaraq həyat verdiyi obrazları gözünün önündə canlandırıb düşünmək üçün. Mən oturub burdan səhnəyə baxanda, obrazlarımı bir-bir yada salanda, həm o illər yadıma düşür, həm də ki, onlar mənə o qədər əzizdir ki, mənim elə bir doğma balalarımdır. 1950-ci ildə Bakı şəhərində anadan olub müsahibimiz. Bakı şəhərinin mədəni mühiti onun taleyində əhəmiyyətli rol oynayıb. Orta və ali təhsilini bu şəhərdə alan Zemfira xanımın sənətə hədsiz sevgisi onu 1975-ci ildə Lənkəran Dövlət Dram Teatrına gətirib. Aktrisa o gündən indiyədək kinoda və teatrda həyat verdiyi onlarla müxtəlif səhvkili rolları özünün küləşdirərək ifa edib. Zemfira xanım deyir ki, Fəxri ad alınması haqqında xəbəri ilk eşidəndə gözlərinə inanmayıb. İş yoldaşımızın evində idim, Qızılgül xanımla. Çox sakit qəbul elədim. Yəni, doğru gözləmirdim. Təşəkkürünü də bildirdi Zemfira xanım. Ona dəyər verən dövlət başçısına və bugünə kimi onu tək qoymayıb, oynadığı tamaşaları izləmək üçün teatra gələn tamaşaçılarına. Dövlətimiz bütün sənətkarlara qiymət verir. Mən buna görə dövlətimizin başçısı Cənab İlham Əliyevə, Mədəniyyət Naziri Əbülfəz Qarayeva öz minnətdarlığımı bildirirəm. Bundan da yüksək fəxri adlara layiq görülməyiniz diləyi ilə Aytən Sakit qızı Elşən Əhmədov, Lənkəran.